Bismillahirrahmanirrahim. Alhamdulillahirabbil alamin. Wassalatu wassalamu ala ashrafil anbiya'i wal mursalin ala nabiyyina Muhammad wa ala alihi wa sahbi ajma'in. Rabbimize şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu aleyhi ve sellem, onun ehlibeyti, əshabına olsun. Uca Allahutaala eliməyimizi xeyirli bərəkətli eləsin. Uca Allahutaala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Uca Allahutaala evladlarımı salih kullarından eləsin. Uca Allahutaala bizləri peyğəmbərimiz sallallahu alayhi ve sellemin qiyamətdə şəfaətə nail olan kullarından eləsin. Səssizlik biraz. Biz peyğəmbərimiz sallallahu alayhi ve sellemin həyatına toxunmuşdu, həyatına baş verən hadisələr, bunlar hamısı Məkkə dövründə baş verən hadisələr idi. Peyğəmbərimiz sallallahu alayhi ve sellemin əshablərinə Məkkə müşriklərinin, yəni iman gətirməyənlərin verdiyi işkəncələr və s. İstizaa müşrikin bil nabi sallallahu alayhi ve sellem. Yəni bütün peyğəmbərimiz sallallahu alayhi ve sellemi həyatını öyrənməkdə bir möminə, bir insana ən gözəl fayda nədir? Əlbəttə ki, peyğəmbəri tanımaq, onun üzərimizdə olan haqqını daha yaxşı bilmək, peyğəmbərimizin sol sələmi özümüzə nümunə götürmək. Peyğəmbərimizin bütün həyatı hər bir şeyə şamil. Yəni insanlarla davranışı, əziyyətlərə səbir, hər bir şey orada bir müsəlman üçün axlaq var, tərbiyə var, orada bir nümunə var. Ona görə peyğəmbərimiz sallalləm bizlər üçün nə qədər əziyyətlər çəkib. Ona görə də müşriklər görəndə ki, peyğəmbərimiz sallallar və səlləmin əshabilərini əziyyət verdilər, ən çox da zəiflərə, o kəslərkən onları qorumaları üçün qəbilələri yox idi, arxalarında adamları yox idi ki, orada qəbiləçilik idi. Hər qəbələ öz iman gətirsə belə tanımışlarını qoruyurdu, amma zəiflər var idi ki, Onlar heç kimsə qorumurdu. Onların bəziləri şəhid oldu. Ondan sonra Peyğəmbərimiz sallalləmin sabit olduğunu görəndə ki, həqiqətən də Peyğəmbərimiz sallalləmin əhsabilərini əziyyət verməklə Peyğəmbəri ruhdan sala bilmirlər. Onlar Peyğəmbərə məhkəmə müşləri, Peyğəmbərin əhsabilərini əziyyət verməkdə əsas məqsədlər nə idi? Peyğəmbərimizi sanki düşüncələrinə görə, güya Peyğəmbəri zəiflədəcəylər, ruhdan düşürəcəylər. Amma Peyğəmbərimiz sallallə Gördülər ki, əlbəttə ki, daha da çox nədir? Dəvətdə daha çox fəal idi, ruhtan düşmürdü. Yəni uca dağlar kimi sabit dayanmışdı. Quraysh gördülər ki, bu mümkün deyil. Peyğəmbərimizi bu yolla dəvətdən qarşısını almaq. Ondan sonra başqa bir üsluba keçirlər. Onda nə idi? Peyğəmbərimizi ələ salmaq, istehzə eləmək. Lə iləhə illallah. Və bunların istehzə edənlərin başında kim dururdu? öz doğma əmisi Əbüləhəm. Düşünə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə qədər əziyyət çəkib. Və bir insana udar və ya əziyyət yaxından gələndə o daha çox insanınyə üzülür. Bir var, digər insanlar, bir də var ki, özümüzdən düşünək, yaxınımız, əmimiz, dayımız bizim əlimizə danışanda insan daha çox üzülür. Görün Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ən çox əziyyət verənlərin başında kim gəlirdi? Əmisi Abu Lahab. Sonra Uqba ibn Abi Mu'ayt, ve el-Hakam ibn Abi al-As, ve el-Esved ibn Muttalib, yani Adr, Velid ibn el-Muğira, Abu Cehl ibn Hisham. Ve ən çox da düşmənçi eləyən kim idi? Ummu Cemil. Kim idi? Abu Lahab'in həyat yoldaşı. Peyğəmbərimizi ən çox dili ilə əziyyət verən, subhanallah. O zaman ki ayə indi: "Tebet ye da Abi Lahab" və tebə Əbu Lehb ibn Əli Qurusun qurdu da. Bu zaman Ummü Cəmil baxın o qədər küfrdə idilər ki, ayənib deyirlər ki, peyğəmbər bizim haqqımıza şeirdir. Bizi ələ salıb, bizə toxunub. Axı bu Allahın kəramıdır, peyğəmbərimizin sözü deyil. Subhanallah. Ona görə nə deyir? Peyğəmbərimiz əsasən bir gün məsciddə oturmuşdu. Yanında Əbu Bəkir Sıddiq var idi. Fə ləmmə rəh Əbu Bəkir, Əbu Bəkir uzaqdan görür, gəlir. Deyir, "Ya Rasulullah, Gəlir kim o Mucəmil? Yəni sənə ən çox əziyyət verən. Qorxuram ki, səni görər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm in nəhələn tərani deyir, qorxma. O deyir, məni görməyəcək. Və raqə qara Qur'anən fa'htasama. Yəni peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir vəhdə digər ki, Cəbrail əs-səlam qoruyur, mələklər qoruyur. Bir vəhdə gəlir ki, Qur'an-ı Kərimdən peyğəmbərimiz sallallahu əleyhi və səlləm Ayə oxuyur. Və izə qaraətəl Qurana cəalna beyneke beyenə lə la yəəminunə biləxirətə hicabən məsura. Sən Quran oxunduğu zaman səninlə iman gətirməyənlər arasında pərdə çəkər edir. Fə Fa və faqat gəlir, bəki yanında peyğəmbərimizi görmür. Başqa rivayətdə gəlir ki, mələk məni olur. Nəyə görə gəlmişdi peyğəmbərimizə əziyyət verməyə dili ilə. Nəyə görə deyir o mə haqqımda şeir deyib. Hansı ki şeir deyil. Tebet surəsi enib, Məsə surəsini. Subhanallahu. Deyir ki, Əbu Bəkrə Um Cəmil, eşitmişəm ki, sənin dostun mənim haqqımda bir neçə sözlər deyib. Yəni mənim haqqımda şeir deyib. O elə qeyd edir, mənim haqqıma toxunub və s. və deyir ki, Əbu Bəkr rəziyallahu və rabbu hada l-beyt. Bu evin Rəbbinə and olsun ki, sənin haqqında heç nə deməyib, şeir deməyib fəvlett. Sonra nəyi nədi? Üz döndərdi, getdi. Subhanallah. Başqa rivayət digər İbn Hibbəndə tebbət yadə Əbi Lehəb. Bu ayənəndə Əbu Lehəb ibn Hayət varış gəlir peyğəmbərimiz yanına. Əbəkr görür, peyğəmbəri görmür. Çünki arada nə var idi? Məsafə mələk mənahı olurdu. Bəzi edirlər onun üçün. Yəni dili yəni kişilər kimi söyüş söyən, kişilər kimi nəlayiq söz deyən. Yəni kişi ilə fərqi yox idi. Ən çox söyüş kimlər söyürlər? Yəni İslamda İslam əxlaqına zidd olsa belə kişilər. Amma bir də var ki, düşün ki, qadın söyüş söyür. Qadın söyüş söyərsə, o əlbəttə ki, onun dərəcəsini lap aşağı salır ki, necə ola bilər ki, qadın söyüş söyür? Bax, bu dili çox pis idi. Yəni iftira atan, söyüş söyən, söz daşıyan peyğəmbərin haqqında gedirdi ona-buna söz çatdırırdı. Yalandan nəyə görə insanlar arasında fitnəs alsın deyən subhanallah. Deyir ki: "Ya Resulullah, qorxuram." deyir. O sənə əziyyət verər. Deyir ki: "Qorxma, o məni nədir görməyəcəy." Subhanallah. Deyir ki: "O məni haqqımda şeir deyib." Deyir ki: "O şeir deyil." Deyir: deyir "Mən sənə inanıram." və nə ilədir üz döndərdi getdi. Və deyir Peyğəmbərimə sallallahu əleyhi və səlləm: "Lam yazal malak yasturuni anha bi janahihi." Malək deyir qanadları ilə Onun mənim aramda səd çəkmişdi. Ona görə nədir? O məni o məni deyə görməli idi. Subhanallah. Baxın, Qureyş sonra peyğəmbərimiz sallallahu əleyhi və səlləmə necə əziyyət verirdilər? Peyğəmbərimizin adı nədir? Məhəmməd. Yəni düşünün ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm bizlər üçün nə qədər əziyyət çəkib. Allahın əmrini yerinə yetirəm amma bütün bu məşəqqət, bütün bu çətinliyə dözür nəyə görə? Ümmətim, ümmətim. Subhanallah. Bəs ümməti çoxlu salavat deyir, demirəm. Adı çəkildi, salavat deyənlər nədir? Yenə də az. Deyir ki, Peyğəmbərimiz üçün nə dedilər? Müzəmmim. Peyğəmbərimizin adı nədir? Məhəmməd. Məhəmməd nədir təriflənən? Nəyə görə Məhəmmədə nə deməydi? Yəni səma əhli tərəfindən təriflənən, yəni Allah dərgahında mələklər tərəfindən təriflənən, həmçinin yer üzərində təriflənən. Amma nə dedi Məkkə müşəqli? Müzəmmim. Müzəmməd deməydi, məzəmmət olunan. Yəni Muhammad sözü nədir? Tərsi. Peyğəmbərimizin yanına gəlib, "Ya Rasulullah, sənin haqqında onlar muzəmmim deyib söyürlər." deyirlər Muhammad. Kinlərindən, həsədlərindən. Lənət oxuyurlar kimə? Muzəmmim. Söyürlər kimi muzəmmim. Deyək ki, peyğəmbərimə salat eləm görmürsən deyə Allah təala necə məndən uzaqlaşdır onun söyüşünü? lanətini. Çünki onlar deyirdi, "Muzəmmil söylə. Mən ki Muzəmmiləm, deyiləm, mən Mühməddəm." deyir. Subhanallah. Allah təra gönülləndirmişdirlər. Mühməd adını nəyin edirlər? Söyə bilmirdilər. Özlərinə ad qoşmuşdurlar. Nə deyidilər? Muzəmmim. Əlbəttə ki, bunlar hamısı peyğəmbərimiz sallalləmə, yəni dəvətindən yayındırmazdı, amma əlbəttə peyğəmbərimizə təsir edirdi. Peyğəmbərimizə qarşı düşmənçiliyin həddinə bax ki, peyğəmbərimizi öz adı ilə çağırmazlar, tam onun tərsini deyərdilər. Muzəmmim deyərdilər, subhanallah. Hətta digərlər ki, faalallal mudbi muzəmmim, muzəmmim belə idi, muzəmmim belə idi deyə subhanallah. Ondan sonra ən çox da əziyyət verənlərdən biri kim idi? Əlbəttə ki, Abu Leheb. Öz doğma əmsi. Baxın, peyğəmbərimiz sallallahu əleyhi və səlləm bazara gedir. İnsanların toplandığı yerlərə gedir. Və digərdi ki, qulu la ilah illallah tufluhu. La ilaha illallah deyin, necat tapacaqsınız. Onlar nədir? Bunu demirdilər. Yəni peyğəmbərimiz insanlar harda toplanırlarsa, bazarda, Qureyşin toplanan yerlərində gedib digərdi ki, qulu la ilah illallah. La ilah kəlməsini deyin, necat tapasınız. Və deyək, arxasından bir nəfər gəlirdi, yanaqları qırmızı. Əbuləhəb adının mənalarından birisi budur. Nəyə görə Əbuləhəb atəş atəşin atası. Yəni gözündən sanki atəş tökülür. Nəyinlən həsədindən, düşmənçiliyindən. Yanaqları dey qıpqırmızı idi deyir. Nə deyir arxasına gəlib peyğəmbərimizin yalançıdır, inanmayın. İnsanlar soruşurlar, bu kimdir? Deyilə bu Məhəmməd. Bəs arxasına gəlib onu yalançı sayan kimdir? Deyir əmisi Əbu Ləhəb, subhanallah. Nəyə görə insandan uzaqlaşsın deyə və insanlara təsir edirdi? Əlbəttə edirdi. Niyə görə? Baxın onun haqqında yalançı kim deyir? Öz əhmisi, doğma əmisi. Subhanallah. Onu hətta deyə bəz rivayətlərə görə arxasından daş atardı. Və o daş deyə Peyğəmbərimə salləsərim tofoğuna dəyərdi. Düşünün, insan yürüdüyən yerdə daşgəli tofoğuna dəyə. Nə edir? İnsan yıxılır. Yıxılardı, tofoğularından qan gələrdi. Heç bir şey deməzdi. Anca nə deyirdi? Qululə iləhilləllahu tuflühu. Lə ilah kəlməsini deyin, nəcət tapasınız. Subhanallah. Həmçinin baxın Utaybə ibn Əbiləhəb Peyğəmbərimizə ən çox əziyyət verənlərdən birisi Utaybə. İbn Əbiləhəb, yəni Əbiləhəbin oğlu. Yəni öz əmsinin oğlu. O qədər Peyğəmbərimizə əziyyət verərdi ki, diliklə. Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Peyğəmbərimizin hətta paltarını gəlib cırır, çəkib-cırır. Yəni əziyyətli ilə belə. Və Rəsulullah da heç nə edə bilmir. Həm Əbu Ləhəb Əmci həm Əmcinin oğlu Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə idi? Onun üçün deyir bir gün bəddua etdi subhanallah. Deyir ki, Allahumma sallit alayhi kaliban min kilabe. Onun üzərinə, yəni yırtıcılardan birisinin sal. O qədər əziyyət verir Peyğəmbərimizə subhanallah. Allah deyir: "Rasulullah sallallahu əleyhi və səlləm duasını qəbul etdi. Üteybə Şama gedir qafilə ilə. Bir yerə düşəndə yanındakılara deyir ki, mən Məhəmmədin duasından, ya yəni, bəduasından qorxuram. Baxın, iman gətirmirlər, amma peyğəmbərimiz duaidən də qorxurdular. Çünki bilirlər ki, peyğəmbərimiz haqqdır. Amma inatkarlıq ediblər. Nəyə görə? Deyirlər ki, biz Olo ola, Qureyşin lideri Olo ola, Allahutaala vəhyi niyə kası birisinə endirib? Öz ağıllarını öçürdülər. Allah nə dedi? Allahutaala risaləti istədiyinə verir. Yəni sizmi Allahın rəhmətini böləcəksiniz? Sizmi Allahın Kimə layiq oldu, kimə nəyi verdik, layiq olduğunu sizmi qərar verəcəksiniz, subhanallah. Deyir ki, dedilər ki, heç zaman ətrafında nəyi var? Can güdənləri biz səni qoruyuruq. Ətrafına hətta bütün şeyləri yığmışlar. Yəni yüklərini şamat ticarətə gedirlər. Otururlar ətrafında, özü oturub, ətrafında bütün ticarətə gedən yükləri, hər bir şeyi və qoruyurlar. Fəcəl Əsəd di hardan çıxdığını bilmədilər deyir. Aslan gəldi, onların içərisindən onu götürdü dey, öldürdü deyir. Subhanallahu. Çünki Rəsulullah sallallahu əleyhi və səlləmə əziyyət verənlərin sonu bu olmalıdı əlbəttə ki. Həmçinin onsuz da ona şiddətli əzab verənlərin çoxları nə oldu? Kafir olaraq Allah onları nə etdi? Canlarını aldı. Ondan sonra ən çox əziyyət verənlərdən biz kim idi? Ümeyyə ibn Xələf Hətta Peyğəmbərimizə tənə vuran kimi keçir onun adı Qurani-Kərimdə. Peyğəmbərimiz görəndə Həməzə nə yedi? Həmesəhu. Həmesə nə deməyidi? Yəni açıq-aşkar söyərdi. Tən edərdi, pisliyərdi. Subhanullah. Bu Allah adına nədir? Vaylun likulli humazatin lumaza. Vayl olsun tənə vurana, vayl olsun söyüş söyənə. Ellazi cəma'a malan va addada. Hansı ki, mal mülkünü yığıb hər gün sayır. Mal mülkün sahib. Elə bilir ki, mal mülkü onu xilas edəcək. Ya <laughs> hesabu enne ma lahu akhlada. Elə zənn edir ki, mal mülkü onu əbədi saxlayacaq. Hansı ki, mal mülk səllənin nə zamana qədərdir? Qəbrə qədərdir, subhanallah. Və bu sifətdə olan insanlar var, var. Mal mülkə görə Allahdan uzaqlaşır. Mal mülkə görə Rəbbinə ibadət eləmir və elə zənn edir ki, mal mülk, mal mülk yığmaq, yığmaq Allahdan uzaqlaşır amma bir gün ölüm gəlir, hər şey əlindən çıxıb gedir subhanullah. Nədir peyğəmbər misal olsa belə insanla qəbrə kim gedər? ailəsi, mal-mülkü, bir də əməli. Mal-mülkü, ailəsi yeri qaytar. Özünə bir şey aparacaq yox. Onunla qəbrdə ancaq nə qalacaq? Əlbəttə ki, deyir, yaxşı əməlləri. <e <Cheers> Kəllə leyun bəzənə fil hutmə. Həç zaman deyir. O ala ulanmış o da atılacaq. Və mə ədrakə məl hutmə. Sən nə bilirsən ki, alovlanmış od nədir? Narullahil muqada o alovlanmış Allahın yandırdığı atəşdir. Ellat yetd tətli'a ala al-afida o dil qəlblərə qədər sırrı yardıyır. Innahu alayhi muqsadah onlar cəhənnəmdə bağlı bir yerdə qalacaqlar. Fi amadin mumaddadah Həmçinin cəhənnəm qapıları üzlərini bağlayacaq, həmçinin özlər cəhənnəmin ortasında dirəklərə bağlanaraq onlara nədir? əzab veriləcək. Humazah surəsi 1.9-cu ayə. Subhanallah. Bu təla, ayə nə idi? Allah təala ayə endirdi peyğəmbərimizə tənə vuran, ələ salan. Subhanallah. Həmçinin bu Humazah surəsi peyğəmbərimiz peyğəmbərimizə əziyyət verən Ümey ibn Xələf haqqında inən ayə. Həmçinin də Zamanımızda və bütün əsrlərdə olub belə insanlar. Mal mülkünə görə təkəbbürlük, mal mülkünə görə Allahın dinindən uzaqlaşmaq, mal mülkə görə yaşamaq və elə zənn edir ki, mal mülk onu əbədi saxlayacaq, hansı ki, mal mülki heç zaman nədir? Əbədi deyil. Və bəziləri mal mülkə görə yaşayırlar. Elə biri ki, həyatda ancaq mal mülklə sən ucalaşacaqsan. Amma nədir? Dindən mal mülkünə görə uzaqlaşır və sonra bir gün nədir? mal mülk onu terk edir. Subhanallah. Ondan sonra Peygamberimiz sallallahu aleyhi ve selleme eziyet verenlerden Ubey bin Halef Nece ki rivayete geldi ki Ubey bin Halef Peygamberimize yani eziyet verenlerden birisi ve Peygamberimiz sallallahu aleyhi ve sellemin yeganı öldürdüğü şahsı olur. Harada Uhud dövüşünde. Onu kim öldürür? Peyğəmbərimiz sallallahu alayhi və sallam. Və deyik peyğəmbərimə sallallahu alayhi və sallam onu öldürəndə, çünki nə demişdi ki, peyğəmbərimizi öldürməyə and içmişdi. Amma peyğəmbərimizin yeganə dö döyüşdə öldürdüyü adam kim olur? Ubay ibn Xələf. Və deyik peyğəmbərimə sallallahu alayhi və sallam, "İşta dəqadəbullah ala raculin, Allahın qəzəbi peyğəmbərin qətl etdiyi insana qarşı daha şiddətlidir." Çünki nəyə görə kimin əli ilə öldürülüb Allah Resulun Əli ilə nədir? Öldürülüb. Bir gün gəlir Peyğəmbərimə sallallahu əleyhi və səlləm yanı ilə. Baxın, axirət inkar edənlərin halı belə olacaq. Bi azamin bi azmin bal. Yəni bir sümük. O sümük oğulur. İnsan sümüyü və ya heyvan sümüyü. Qala ya Muhammed. Dedi, "Ey Muhammed. Sən elə zənn edirsən ki, Allah Taala bu sümüyü toz olandan sonra dirildəcəyi mi? Subhanallah. Sonra o sümi oğla oğ yani oğulşturdu əli ilə, toz elədi və sonra Rəsulullahın üzünə üfürdü. Tərbiyəsizliyinə baxın. Peyğəmbərimizə nə qədər əziyyət veriblər. Hətta elə vaxtlar ki, peyğəmbərlər Məkkə küçəsindən çıxanda başına torpaq atardılar. O nə edərdi? Torpağı başından silərdi. Yəni Allahım qəlbmə hidayət ver, onlar cahildilər. Dedi ki, "Nəam." Bəli. Mən onu deyirəm. Allah təala səni, baxın Belə sümük olub, hətta o sümük oğlandan sonra dirildəcək və sonra səni cəhənnəmə daxil eləyəcək. Subhanallah. Və Allah ona nə edir? Ay endirdi. Vadarabala nə məsələn və, və nəx xalqa. Bəzələr vardı ki, misal çəkillər. Allah necə dirildəcək? Öz yaradılışını unudub. Bax. Qaləm yuhil izame və hiya ramim. O deyir ki, bu sümük çürüyəndən sonra necə dirilə bilər ki? Qul dey məhəmməd Yuhihha lazi ansha'ahu wala marra <laughs> deki onu iki defa yaradan diriltecek. Yani yaradan kim uca Allah, diriltmeye de qadir olan o. Subhanallah. Ve o bütün halq azim. O yarattığı her şeyi bilir. Ellezî ce'ale lekum min eş-şecr <laughs> il-akhdar nâra. Yam yaşıl ağacdan size ateş edən kim uca Allah. Ağaç quruy sorana olur, ateş kimi yandırırsınız. Fe iza entum minhu tutqidun istifade edirsiniz. Əvəllə əvəlsizdir ki, səmaları və yerləri yaradan qadirdir ki, özünə bənzərini yaratsın. Göyləri və yerləri yaradan uca Allah Taala sizi yenidən yaratmağa qadir deyilmi? Yəni ey insan, sən acizsən. Səndən də böyük səmalar var, 7 səma, içərisində milyardlarca ulduzlar, 7 yer, onun dibini heç kimsə bilmir. Bəla, deki bəli, və huvel xallaqul alim. O çox yaradan və hər şeyi biləndir. İnnamə əmruhu O bir şey istəyəndə en yaqurəhu kun feyakun ancaq ol deyr o da olar. Fə subhanalləzi bi yedihi maləkut kulli şey. Hər bir şeyi əlində olan Allah necə də ucadır. Özünü təqdirəb bu ələmin, özünü tərifləyir. Va ilayhi turcəun. Siz onsuz da deyə ona qayıdacaqsınız. Yasin surəsi 78 83-cü ayə subhanəllah. Baxın ona görə peyğəmbərimiz Sallallahu alayhi ve sellem nə deyir? Deyir ki, rivayətdə "Mən hafiz alayha kim namazını qoruyarsa, yəni vaxtı vaxtında qılarsa, kənət lahu nuran və burhanan və necata yevmel qiyama." Namaz onun üçün qiyamət günü onun imanına dəlil, onun üçün nurdur, onun üçün necahtdır. Amma kim bu namazı qorumazsa, yəni namazı vaxtı vaxtında əda etməsə, səhlənkar yanaşarsa və ya qılmazsa Və kan yomul qiyaməti məə Furun, qiyaməti Furun, Qarun, Haman və də Osümü sahibi Ubey ilə bir yerdə dirildiləcəyi subhanullah. Onu görəndə namaz dinimizin dirəyi. Kim istəyər ki o Ubey kimi kafirlərlə bir yerdə olsun, uca Allah atra bizi ailəmizi qorsun subhanullah. Onu görəndə müşriklərin peyğəmbərimizə qarşı elədikləri, Lə ilə iləh illallah. Deyir ki, bəli, Allah səni dirildəcək başqa sahə başqa bir nəfərə də deyir bunu. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm inkar eləyən Əs ibn Vəil. Deyə bilə Allah səni dirildəcək, sonra Allah səni öldürəcək, dirildəcək, sonra səni cəhənnəmə daxil edəcəyi. Baxın. Deyək ki, Quran-Kərimdə ayə yəndir. Yasin surəsi. Əvvəlam yarəl <laughs> insən. Ənna xalaqnahu min nutfətin. Fəizə huwa xasimuhu. Məni insan görmürük ki, biz onu bir nüftə sudan yaratdıq. Bununla bərabərdi mübahisə eləyir deyir Subhanallah. Yəni sən öl yaraldırışa bax, nədən yaranmıssandır deyir Subhanallah. Lə iləh illallah. Və kömün ən bəzbəxi kim idi? Uqba ibn Əbi Muəid. Ləənəhu Allah. Ən çox nədir? Peyğəmbərimizə zərər verənlərdən birisidir Subhanallah. Deyir ki, ona həbs çı nədir? Ən çox nədir? Lənətə düşənlərdən birisidir Subhan. İbn Abbasdan gəlir rivayət. Uqba ibn Əbi Muəid bir gün yemək bişirir. Və peyğəmbərimizə davam eləyir. Dəvət edir. Peyğəmbərimiz deyir ki, "Mən ənä billəzi aklu min taamik. Mən sənin yeməyindən yeməyəcəm. Ancaq bir şərtim var. Nədir? Şahadət kəlməsini gətirəcəksən. Əşhadən lə -il iləhə illallah və annə rasulullah. Mən də Allahın elçisiyəm." Dedi ki, "Bəli. Ye. Mən sənin dediyini deyəcəm." Və şahadət kəlməsini dedi. Peyğəmbərimiz də yeməyindən yedi. Amma nədir? Peygəmbərin yeməyindən yeməyindən yesin deyə yalan danışırdı. Onlar ərəblərin bir adət var idi ki, kimsə onu dəvət edibsə yeməyinə onun yeməyindən yeməsə inciyərdilər. Ona görə şərəf idi ki, kim onun süfrəsində yemək yeyib. Subhanallah. Və onun dostu kim idi? Ubey ibn Xələf. Vax gör nə edir məlun. Təkəbbürlüyindən. Ubey ibn Xələf onun dostu idi. Kimin? Ukbay ibn Əbi Muəid. Bunu eşidəndə dedi ki, ey Ukbay Sən dəmi ata babanın dinindən çıxdın? Dedi: "Yo, Allahın da olsun ki mən dinimdən çıxmadım." Deyir ki, bu yəni Rəsulullahı qəsd eləyir, yeməyə dəvət etdim. Yeməyimdə yeməyəcəydi. Ancaq şahadət kəlməsini gətirsəm, mən də ona nə elədim deyir, utandım, həyə etdim ki, deyir, mənim evimə girib yemək yemədən çıxmasını istəmədim. Ona görə də nə elədim? Şahadət kəlməsini gətirdim. Yoxsa mən onu dininə girməmişəm. Deyir ki, o zaman Uqba deyir ki: "Ubey bin Xələf, mən səndən bir haldadıq, dostumsam razı qalaram." Deyir nədir? "Get indidir, onun üzünə tükür." deyir kimin? Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə. Lə iləh illə. Uqba gəlir o məlعون, ləənəhullah. Gəlir peyğəmbərimizin yanına və peyğəmbərimizin nədir? Üzünə tükürür. Görün Rəsulullah sallallahu əleyhi və səlləmə -səl nə qədər nədir? işkəncə veriblər. Və altı nədir? Ayə endirdi. "Yevmə ya'uduz zalimu alə yədihi" O gün kıyamet günü o zalımı göreceksiniz ki parmağını kemirir. Yaqul, ya kula ya Leyteni takhatu ma'a rasuli sabila. Ne oladı Resulullah yolundan giderdim. Ya veylete Leyteni, lem attakhiz fulanan khalila. Kaş ki fulan kesi özme dost seçmezdim. Kimi yani kafiri. Laqad azallani ani zikri ba'da iz ja'ani. Hak gelenden sonra beni azdırdı. Ve kana şeytanu lil insani khazula. Həqiqətən də şeytan insanı belə nə edir? Köməksiz buraxır. Subhanallahu. Yəni o günə də Quran-ı Kərimdə bu aya zalimlərin peşmançılığından buyurur. Bu həmçinin zalım kimə aiddir? Peyğəmbərimizin üzünə tüpürən, əlbəttə ki, Uqbe ibn Muaytin timsalında Rəsulullahın məsuliyyəti üzəndə hər, hər kəs aiddir. Hər kəs peşmançılıq çəkəcək. O kəsə ki peyğəmbərimiz sallallahu əleyhi və səlləm tanımadılar, peyğəmbərimizin yolu ilə getmədilər, hansı ki Allah Taala onu rəhmət olaraq göndərib. Lə iləh illallah. O yom ya'uzuz zalim. Barmağını gəmirəcək qiyamət gün. günü. Çünki qiyamət gün görəcək artıq nədir? Dünyəyə qayıdış yoxdur. İstəyəcəklər: "Rabbir c'unī lə'allī a'malu ṣāliḥan fīmā tarakt." Eyə məni qaytar. Boş etdiyim, zay etdiyim günlər əvəsində yaxşı əməllədim. Kəllə, heç zaman bitdi. Möhlətimiz nə zamana qədərdir? Ölənə qədər. Biz bu gün həyatdayıqsa, deməli hələ də bizim tövbə etməyə nədir şansımız var. Allah Tala bu neməti bizlərə qismət eləyib, subhanallah. O nə deyir? Baxın deyir, alimlər buyurur ki, deyir bu peşmançılıq çəkənlərin halı, təəssüflər olsun. Çox şey arzulaqecylər, amma heç bir nədir faydası onlara, əlbəttə ki, verməyəcəy. Subhanallah. Ondan sonra peyğəmbərimiz sallallahu əleyhi və səlləmə əziyyət verənlər biz kim idi? Əxnəs ibn Şureyq. Burda müəllif bunlar niyə qeyd eləyir? Yəni biz bilirik ki, Rəsulullah sallallahu əleyhi və səlləm görün nə qədər əziyyətlər çəkib. Biz onsuz da onun haqqını ödəyə bilmərik. Cüzi bir haqq. Salavatı belə nədir? Adı çəkiləndə demirik. Onun peyğəmbərimiz Sallallahu alayhi ve sellem deyəndə adı gələndə ya yanınızda Muhammad dedilər, ya Resulullah dedilər, ya Sallallahu alayhi ve sellem dedilər. Eşidən insana deməli Sallallahu alayhi ve sellem. Niyə paxıllardan olmayaq? Bu da Qureyşin liderlərindən idi, yəni o qəvmin sözü dinlənən, peyğəmbərimizə əziyyət verənlərdən birisi idi, "Lə iləh illallah." Allah, Allah təinə idi ayə indi onun haqqında. "Və la tutə kullə hallāfin məhin." Çobud olona Həmçinin zatı bəlli olmayan adlandırdı Allah təala onu. Kubud peyğəmbərimizə yalandan and içərək iftira atan, həm məzə məşəən binəmim tənə vuran və insanlar arasında söz daşıyan mən nə illil xeyr muətadin ətim. Xeyirə məna olan, həddini aşan. Subhanallah. Altını nədir? Baxın deyir, bunları nəyədir? Belə vəsf elədi. Yəni insanlarla söz daşıyan əl-u'tul nə demə idi? Yəni təkəbbürlü, nə deyim peyğəmbərimiz sallallahu əleyhi və səlləm: "Ələ uxbirüküm bi əhlin-nəq? Cəhənnəm əhli barədə sizə xəbər verimmi?" dedilər: "Bəli." Qalb kullu u'tul lin jawaz müstəkbir. Yəni həddini aşan, sərt, çobud, təkəbbürlü, subhanallah. Sonra gəlir kimdir? Peyğəmbərimizə əziyyət verənlərdən birisi Valid ibnül Muğirə. Kimin atasıydı bu? Allahın hikməti. Halidun validin. Halidim oğlu is İslamı qəbul elədi subhanallah. Və onun haqqında nə ayələri oxuyarkən Halidun var hər zaman nə edirdi? Bilərdi ki, kimləndə söhbət gedir öz ailəsində. Yəni subhanallah, sahabelər, Resulullah sallallahu əleyhi və səlləm, bunlara vəki peyğəmbərlər öz ailəsi üçün İslamı istədilər, Allah təala hər istəklərini verdi? Yox. Nuh aleyhissalamın oğlu kafir öldü. İbrahim alayhissalamın atası, Rasulullah sallallahu əleyhi və səlləmın əmiləri, bir neçə əmisi yəni, yəni ona görə bir insan İslamdadsa Allah şükür etsin. Peyğəmbərlər öz ailələrinə istəyib Allah verməyib, Allah təala sənə istəmədən verib. Bundan sonra mı yenə də insan bu dünyaya görə Allahdan uzaqlaşacaq? Allah təala sənə ən böyük naiməti verib. Hansı ki İslam naimətini peyğəmbərlər istədi ailələri üçün Allah vermədi. Çünki nəyə görə hidayət Allahın əlindədir. Nəbiuto Quran Kərimdə innakəlatəhdi min ahbabte sən istədiyinə hidayət verəndə isən hidayət verən kim Allah yahdi men yeşa istədiyinə nədir peyğəmbərimizə innemə aleykel beləğ sən ancaq insanlara haqqı çatdıransan və aleynəl hisab hesaba çəkən bizdir subhanallah ondan ki insan İslam nemətinə görə sevməlidir Allahutaala bizlərə bu gözəl əqidəni verib amma düşün ki təkdirsən milyardlarca insanın içərisində sadəcə sırf Allahın rəhmətidir. Yəni bizim kiməsə görə bunu verib, dedə-babalarımıza görə yaxınlıq? Yox, sadəcə sırf Allahın rəhmətidir. Allah ta bu gözəl əqidəni verir. Buna görə insan gələ səhər axşam şükr edəsən. Bəyəm Xalid mübariz istəməzdi atası. Onunla bəbə və, və cənnətdə olsun. Hər bir istəyərdi. Hətta bəzi sahabelər üzrə də gördülər ki, öz yaxınları nədir? Küfr üzərindədir və küfr üzərində də öldülər. Ancaq nədir? Səbir. Hə bugün biz bu Gözəl İslam əqidəsində isə Allah həmd olsun. Həmd olsun ki Allah təala bizlərə bu gözəlliyi bəxş eləyib. Baxın deyək ki Validun Muğira peyğəmbərimizlə mübarizə aparan, peyğəmbərimizə dil uzatanlardan birisidir. Görün nə deyirdi? Ey Yunzelə Muhammed, Muhammedəm bəh yenəcə və utrak və ana kəbiru Quraysh və səyiduhə. Mə və Qurayshin liderləri olduğu halda biz ona ol ola. Allah Məhəmmədə mi mə endirdi? İstehza edirdi subhanəllah. Lə iləhə illallah. Yəni mənə endirmədi. Həmçinin Tayefdən, Səxifdən, Səxif qəbiləsindən Məscud Ur və İbn Məsuf səqafiyə vermədi. Buna mı verdi? Yəni biz liderləri Məkkədə, Tayefdə. Allah ona nədi? Ayə endirdi. Subhanallah. Və qəlu ləulə nuzil hədəl quran alə rəculin minəl qəirətayni əzim. Onlar deyirlər ki, bu Quran iki əzəmətli şəxsə endrilsəydi Əhum yiqsimu yiqsimun rahmat rabbik yoxsa onlar mı Allah rəhmətini bölürlər subhanallah. Yəni siz kimsiniz? Allah bilir kim layiqdir. Nahnu qasamna baynahuma ma'ishatahum fi al-hayatid-dunya. Dünya həyatında onların yaşayışını, ruscunu bölən bizik. Və rəfa'na ba'dahun fawqa ba'din darajat. Bəzilərini bəzilərindən üstün edərik. Allah təala buyurur. Lâ ilâhe illallah. Amma bəzələri liyyətdə xərebə-bəzən səxriyə və bəzələrinə inədi ələs alırlar. Və rəhmətü rabbik xeyrüm mimma yecməun. Amma ay məhəmməd bilki Allahın rəhməti onların bütün mal dövlətindən xeyrlidir subhanallah. Lâ ilâhe illallah. Zuxrur surəsi 31 32-ci ayə. Altını nədir? Nə Dərhal cavabını kim verdi Validin uğuranın o istezasına? Əlbəttə ki, Rəbbul âləmin. Həmçinin baxın. Asibni may Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə qarşı ən çox düşmənçilik edənlərdən birisi idi və həm də çox təkəbbürlü idi. Subhanallah. Lə iləh illallah. Amma evladı İslamı qəbul etdi sonra. Kim idi evladı? Amr ibn el-As, səhabi məşhur. Lə iləh illallah. Amma atası nədir? İslamı müvəffəq olmadı. Lə iləh illallah. Baxın deyək, Peyğəmbərimiz nə deyərdi? Yəni Peyğəmbərimizi nə ilə ittiham edərdi? Baxın, çox Yəni nəлай Peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun oğlu Abdullah öləndə dedi ki, bunun nəsli tükəndi. Yəni bundan sonra nəsli kim davam etdirəcək? Yəni kişi yoxdur nəsildə subhanallah. Peyğəmbərimizə gəlib onu deyəndə digər də ki, tərk edin onu. Və o da gedib insanlara dedi ki, tərk edin ümmə Muhammədi. Onun sonu yoxdur, sonsuzdur. Öləndən sonra heç kimsə Onun nəsini davam etdirməyəcək? Lə iləh illallah. Bununla siz deyir, daha rahat olacaqsınız. Cavabı hardan gəldi? Allah təaladan gəldi. Kevsər surəsi. İnna a'tayna kal kevser. Biz sənə Əhməd Kevsəri verdik. O havuz ki, bütün möminlər onun başında gələcəklər, sənin yanında su içməyə. Kim o sudan məhşər meydanına içərsə, bir daha susamaz. Fasalli lirabbika wanhar. Sən Rəbbünə ibadat eylə, qurban kəs. İn şanəykə hüvel əbtər. Sənə düşmənçili edən özü sonsuzdur. Yəni nə mənada mal, mülk heç bir şey fayda verməyəcək və axirətdə köməksiz qalacaq. Sonsuz olan odur. Kafirlərlə bərabər heçsən iman gətirənlər də ona nədir? Yaxşılıq eləyə bilməyəcəklər. Subhanallah. Lə iləh illallah. Düşünün peyğəmbərimizə necə əziyyətlər verirdi, amma dərhal cavabı kimdən gəlirdi? Əlbəttə ki, uca Allahdan. Baxın deyir ki Peygamberimizə qarşı düşmənçiliyə baxın və Asim ibn Vailin küfrü deyir ki, Xəbbab ibn Art radiyallahu kuntu qaylan fil cahiliyya. Cahiliyyədə məhkəm müşəklərin xidmətçisiyim, yəni köləy idim. Onlar üçün qılın düzəldirdim. İşim buy idi deyir. Subhanallah. Və kan li ala al Asim ibn Vail deyir. Və mənim də As ibn Wa'iləyə də borcum var idi iş müqabilində. Fə ətəytü yanına gəldim borcum haqqında dedi ki, "Dir sənə heç bir şey verməyəcəm, ancaq dəyə Muhammədə küfr eləməsən." Subhanallahu. Dedim, "Mən Muhammədə heç zaman küfr etmərəm, ta sən ölənə qədər və sonra dillənə qədər." Yəni heç zaman mən onu küfr etməyəcəm, dedi Subhanallahu. Lə iləh illallah. Allah təala niyədi? Əlbəttə ki, ayə endirdi. Hənenə yəni, öyünürdü o, malı ilə, mülkü ilə öyünürdü. Subhanallahu. Nə dedi? Dedi, hə, qoy dirilim. Yəni təkcəbbürlü. Əfrayətəzizə kəfrə bi ayatena. O kəs görmədi mi bizim ayələrimizə küfr etdi? Yəni Allahdən eynədir. Və deyir ki, mənim mülküm mənim olacaq, davam edəcək. O hardan bilirdi? deyə bilər, yoxsa Rəhmanın yanında onun bir əhdi mi var? Xeyr. Biz onun ömrünü də uzadarıq, ömür də verərik və sonra da onu şiddətli dərəcədə əzaba salarıq və görəcək qiyamət gününün olacaq sonunu subhanallah. Məryəm surəsi 77 80-ci aya Lə iləh illə. Ona görnədi peyğəmbərimizə edilən nədir? Əlbəttə ki, işkəncələrdən birisidir. Lə iləh illə. Baxın. Abu Davud riwayat edir, səhih bir riwayat deyir ki As ibn Uyeyl əsəhmə ölənməmişdən əvvəl evladlarına deyir ki 100 dənə dəvə Allah yolunda qəniyəsiz. Yəni 100 dənə kul azad edərsiz Allah yolunda. Oğlu Hişam 50 dəvə 50 kölə azad elədi. Oğlu Amru İslamı qabilədən o da 50-sini azad etmək istədi. Gəldi peyğəmbərimizdən soruşdu: "Ya Rasulullah, atam belə vəsiyyət edib. Atası ki küfr üzərində ölüb. Deyil ki 50-ni o azad elib Allah onda 50-sini mən. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki ona əgər də müsəmməl olsaydı bəli onun yerinə sədaqə verərdiniz. Amma dey ona da de, heç bir şey çatmayaca bundan sonra. Küfr üzərinə nədir? Öldü getdi subhanallahu. Ona görə peyğəmbərimizə sallallahu əleyhi və səlləmə sonra düşmənçi edənlərdən birisi kim idi? Ən nəğrül harif. O kim idi peyğəmbərimizə Diğerdeki mende de gəl hekayələr var. Gəlmişdi ona görə Hara, İraq'a Necəfə ki Rusdum. Yəni o zaman farsların işğalında idi. Farsların e, müstəmləkəsi idi Şam bölgəsi, İraq. Nə deyirdi? Orda öyrənmişdi Rusdumdan hadisələr, keçmişdə onun gəldiyi peyğəmbərimiz danışanda Quran'ın ayələri. O deyər, gəl məndə daha gözəl rivayətləri var, hekayələr var. Altına indi Yusa suresini endirdi. Deyir, ən gözəl rivayet hekayə budur deyir <laughs> Süphanam. Yəni o danışdı nədir? Keçmişdə olan hadisələr. Deyir ki Peyğəmbərimizə düşmənçi edənlərdən birisi kim idi? Baxın deyir. Nadir ibn Haris və Abdullah ibn Az-Zubr Az-Zubara adlar var. Deyir ki, İbn Abbasdan bir gün Valid və Muğira məscidə oturmuşdu və Nadir ibn Haris gəldi. Hətta caləse məahum. Gəldi onlar bərabər oturdu. Sonra deyə başqa Qureyşdən liderlər var idi. Peyğəmbərimiz sasəm danışmaq istəyəndə Nadir ibn Haris nə etdi? Etiraz elədi. Peygamberimiz səsəsəm onlara nə elədi? Danışdı, susurdu onu. Və Allah ona nə elədi? Ayə endirdi. İnnakum və ma təəbunūna min dūni-llāhi hasəbu cehənnəm. Antum lehā wāridūn. Siz və sizin ibadət etdikləriniz cehənnəmə daxil olacaq. Ləw kənə hul-əlihətu mā wərədūhā. Ər bu onlar ilah olsaydı niyə cehənnəm adlardar ki? Yəni sizin Allahdan ibadət etdiklər bütün hamısı atacaq Allah cehənnəmə ki, hani bəs sizin ibadət etdiyiniz bütünnəz? Subhanallah. وكل فيها خالدون او ابedi qalacalar. لهن فيها ظفيرون وهم فيها لا يسمعون. onun da cehennemin şiddətli oğultusu vardır və onların sözü orada nədir? eşidilmə. Subhanallah. Baxın peyğəmbərimizə ən çox nədir? dili ilə, şeiri ilə əzab verənlərdən birisi, əlbəttə ki, Nazrul Muharriz və Abdullah ibn az-Zubayr. Ondan sonra əlbəttə ki, bunların içərisindən İslamı qəbul edənlər də oldu. Ona inşallah digər digər söhbətlərimizdə toxunacağıq. Baxın, burada Qureyş nə edir? Qureyş əlbəttə ki, hər fürsətdə axtarırdı peyğəmbərimiz sallallahi əleyhi güya aciz qoyacaqlar. Bir gün Nadir ibn Haris oturur, deyir ki, "Məhəmməd ide edir ki, Biz və bizim ibadət dediyimiz ilahlarımız cəhannəmə düşəcək. Cəhannəmdə yanacaq. Əgər mən deyim Məhəmmədi görsəm deyə onunla deyə mübahisə eləyəcəm. Görüm o mənə necə cavab verəcəyi. Baxın, hansı yerdən yanaşırlar. Ayəyə ayə bax. Ayə Siz və sizin alətlə mə ibadət etdikləriniz cəhannəmə gedəcək. Ola söhbət nədir bütlərdən. Deyir ki, yaxşı biz deyim mələklə ibadət edirik. Yahudilər üzəri ibadət edirlər. Nəsarilər isə İsbə nəməyə ibadət edirlər. Elə çıxır ki, indi bunlar hamısı deyə cəhənnəmə gedəcəy. Subhanallah. Baxın peyğəmbərimizi sanki nə edirlər? Aciz qoymağa çalışırlar. Lə iləh illallah. Peyğəmbərimiz sallalləm buranı deyəndə dedi ki, peyğəmbərim sallalləm kullu men əhəbbə en yuəbədə min dunillah. Kimlər cəhənnəmdə yanacaqlar? Kim Allahdan başqasına ibadət edilməyə razı qalarsa Və isə Peyğəmbər (s.ə.s) deyib ki, Allahdan məndən Allah mən, mən mənə ibadət eləyin deməyib. U zerdir ki, mənə ibadət eləyin deməyib. Kim özünə ibadət etməyə razı qalarsa, o deyə cehənnəmə atılacaq ibadət etdikləri ilə bərabər. Subhanallah. Belə insan var, özünə ibadətə dəvət eləyir. Nədir? Bu təriqə şeyxidir. Gör bu qeybi bilir. Allahın sifətlərini götürür özünə. O bilə-bilə bunu edərsə deyə o cehənnəmə atılacaq. Ayənin mənası odur. Subhanallah. Çünki onlar əslində ayə yani mə onu əslində üzəri ibadat etmirdilər. Və ya İsa ibadat etmir. Onlar əslində şeytanlara ibadat edirdilər. Şeytan onu aldadırdı. Başqa formalarda gəlirdi. Ayə məsələn, yəni siz və siz ibadat edən şeytanlar deyir, hamısı nədir? Cəhənnəmdə yanacaq. Çünki şeytanlara əslisiz nəyəmsiz ibadat edə biləmsiz. Və sura innelə səbəqət lehun minəl husna. O kəsər ki biz gözəl Sonluq isa məqsimət etmişik. Ulaik anha mubadun. Onlar deyir, cəhənnəmdən uzaqdır. Yəni peyğəmbərlərin sonu gözəl. Onlar deyirmi ki, gəlin bizə ibadət eləyiniz. Hansısa bir imam və ya salih insan deyir ki, gəlin mənə ibadət eləyin, deməyib. Yox. İnsanlar bəzən nəyiblər? Özlərindən sonra nəyiblər? Uydurublar. Yəni peyğəmbərimizlə onlar arasında nədir? Baş verən əlbəttə ki, bu, yəni çəkişmələr cüp peyğəmbərimizi aciz qoyacaq idilər. Amma altı nə etdi? Əlbəttə ki, onlara nə etdi? Cavabı dərhal verdi. Yəni Allah təala deyir: "Onlar Allahın qulu olub, nə Uzeyr iddia eləyib peyğam, Allahla iddia eləyib, nə İsa peyğəmbər Allahla iddia eləyib. Subhanallah." Və sonra peyğəmbərimizə sallallahu əleyhi və səlləmə ən çox əziyyət verənə biri nədir? Firavun həzil ümmə. Bu ümmətin Fironu deyirlər ona, subhanallah. Kimdir o? Əlbəttə ki, Abu Cəhl. Adı nə idi onun? Həkm, hikmət atası. Peyğəmbərimiz nə adlandırdı onu? Abu Cəhl. Peyğəmbərimiz sallallahu əleyhi və sələmə ən çox əziyyət verənlərdən birisi idi. Hansı ki, peyğəmbərimiz sallallahu əleyhi və sələmi dili ilə nə edərdi? Əziyyət verərdi. Lə iləhə illallah. Baxın, bir gün deyir ki, Abu Cəhl ləənəhullah. Ona deyirlər ki, bu ümmətin Fironu. Ya məhşərə Quraysh, deyək Quraysh Mehəmməd bizləri zəqqum ağacı ilə qorxuzur. Zəqqum ağacı da Quran-Kərimdə buyurur. Və o deyir, iddia edir ki, zəqqum ağacı Cəhənnəmin ortasından çıxacaq. İnanmayın. Atəş də o ağacı yandıracaq, bizisiz ondan yeməyəcəyik, subhanullah. Neynildilər öz bildikləri kimi. Allah üçün hər şey qadirdir. Cəhənnəmin ortasından çıxacaqz yəqin. Bəli, Cəhənnəmin ortasından çıxacaq. Çünki o axirətdir. Lə iləhə illallah. Altı nə idi? Onlara cavab verdi. Dedi ki, Zaqqumunuz bu dünyadadır. Ələs alır. Gətirin xurma ilə deyir. Şoru yeyilir, tazaqqum. Biraz da boğazımızdan keçmədi. Bu dünyada deməli biz Zaqqumu yeyirik. Ələs alır peyğəmbərim sal sə. Altı nə idi? Ayndır idi. Inne şəcərətu Zaqqum. Zaqqum ağacı Ya yəni, zaqqum meyvəsi ta'amul əthim günahkarların yeməyidir. Sizin dediyiniz kimi deyil, boğazdan keçən deyil. Kalimuhu yagliful butun yağ kimi qarınlarda qaynar. Ka'lilhami suyun qaynadığı kimi. Bu hələdi Allah təalanın kafirlərə verdiyi nədir? Ziyafətdir subhanallah. Altın ilə dərhal onlara nədir? Cəza endirdi. Baxın deyil ki peyğəmbərimə solsan, yəni sizin dediyiniz kimi deyil, sadəcə boğazdan keçmədi. Ey Peygamberimiz buyurdu ki: "La'unna qatratan min az-zaqqum." Zəkkum. Zaqqum'dan bir damla qutrat alal arzi yer üzərinə düşmüş olsaydı bütün insanların yaşayışını qorluyardı. Və onun əbədi cəhənnəmdə yeməyi olanın halını olacaq. Subhanallah. Bir damla düşmüş ol. Çünki cəhənnəm üfunət yeridir. Yanğı üzərinə yanğı, Allah qorusun. Orda gözəl qox ola bilər? Yox. Dəri yanır, yeni dəri gəlir. Dəri yanır, yeni dəri gəlir. Allahı unudanların sonu budur. Hər zaman dəriləri yananda kulleme nazicar zuluduhum. Dəriləri yananda yeni dəri gətirər. Nəyə görə? Əzab udatsınlar deyə Subhanallah. Baxın deyək ki bir bir, bir damla düşsəydi, insanların bütün yaşayışını körlədir. Çünki cəhənnəm nədir? en pis kokulu yerdi. La ilah. Allah korusun bizler. Abu Cehil bir gün peygamberimizle görüşür. Değil ki görende ey Muhammed bizim ilahlarımızı söyleme. Biz de senin ilahını söylemeyelim. Peygamberimiz olan ilahını söyleyip yok. Diyende ki bunlar fayda vermiyor. Bu ilahlar diritmir, fayda vermir. Değil sen bizim ilahımızı söylersen. Eyni zamanımızda bugün. Diyende ki övlüyadan istemeyi olmaz, imamını istemeyi olmaz. Sen didimeloğları sevmirsen. Qara sevmək, başqa şeyə kömək istəmək, başqa şeydir. Sevmək olur ki, onların yoluna gedəsən, əxlaqlı insan olasan, ibadət ehli olarsan, amma gəb Allahdan başqa övliyə iman və sair ondan kömək istəmək və onu inkar edəndə o sevməmək deyil ki, əksinə onları sevən insan onlara ibadət edə bilməz, ancaq Allah ibadət eləyər. Bu bəzi səhabilər əlbəttə ki, onlara ilahalarına qarşı söz demişdilər görəndə əziyyət verirlər 6 ayendirdi. Və latəsubu ləzîne yedəunə min dûnillâh. Allahdan başqasına ibadət edilənləri söyməyin. Və ya edənləri söyməyin. Niyə görə? Fəyasəbullu advan bi geyr ilim. Elimsiz düşmənçi edər onlar Allaha söyərlər. Altə qadağan etdi. Onu hətta bəzən görsən ki, bəzi insanlar görsən ki, Hansla bir deyək ki, bidət alnın nəyinsə söyür. Söymək doğrudur. Çünki nəyə görə onlar da dönüb səni əqidəni söyəcəklər. Söymək olmaz. Ya yəni, o çıxış oldu. Altı nədir? Qadağan etdi, subhanallah. Yəni peyğəmbərimizi söyməmişdi. Peyğəmbərimizin o dediyini onlar nədir? Söyüş kimi qəbul edidilər. Lə iləh illallah. Yəni bu əlbəttə ki, peyğəmbərimiz sallam nəyidir? Qadağ. Nəyə görə? Çünki burada daha böyük bir zərar var. Sən dil üzərtərsən, onlar sənə Allah adına dil zətərlər. Necə ki, Məsəl Peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə deyir? Ennəmin akbarir kebair ən böyük günahlardan biri nədir? Ən An yelənən racul valideyi. Bir insanın valideynini lənət etməsi. Dedilər: "Ya Resulullah. Keyfə yelənul racul valideyi? Bir insan öz valideynini necə lənət oxuyar ki? Yasub burcəbər racul Sən başqasının atasını sevsən, o da sənin atasını sevir. Sən başqasının anasını sevsən, o da sənin anasını sevir. Bax, bu dey, valideynə lənət oxumaqdır. Subhanallah. Yəni heç kim sənin valideyninə dil uzatmaq olmaz. Kim istəy olsun? Peyğəmbər məsəlham nə inədi? Bunu əlbəttə ki qadağan elədi, yəni. Ona görə peyğəmbərimiz sallallahu əleyhi və səlləmə qarşı əlbəttə ki istəzalar davam eləyir, incitmələr davam eləyir. Bunlardan birisi, yəni çox hadisələr baş verir. Yəni Peyğəmbərimiz sallalləmə əziyyət vermələri ilə. Baxın bir gün olmuş hadisələr bunlar. Qissatu İhraşi deyən bir adam olur. Subhanallah. Abu Cəhil Peyğəmbərimizə o qədər düşmənçi, düşmən idi ki, hər bir hadisəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin əleyhinə istifadə etmək, gözən salmağa çalışırdı. İrəş dilən bir yerdən bir nəfər gəlir Məkkəyə. Məkkədə neyli alış-veriş eləyir. Əbu Cəhl özü ondan neyliir? Mal alır və pulunu vermir. Geciktirir. Subhanəllah. Bu irəş idiilən, o irəş dilən yerdən gələn insan Qurayshin toplanan yeri baydı, Kəbənin yerində onların toplanan yeri baydı. Peyğəmbərimiz də Məkkənin digər tərəfində oturub. Deyir: "Ya mə aşə Quraysh. Ey Quraysh. Yəni sizdir." Necə insansınız ki, mən qərib insanam, amma Abul-Hakam ibn Hisham, yəni Abu Cəhəl onun adı nə idi? Hakam peyğəmbər hikmət, peyğəmbər adlandı, Cəhil adlandırdı. Mənim haqqımı vermir. Necə ola bilərdi bu? Baxın, düşmənçiliyə deyir ki, peyğəmbərimizlə gör nə qədər yenillər. Düşmənçi bilir ki, peyğəmbərimizlə Abu Cəhəl arasında hər zaman amma düşmənçilik var. Deyil ki onlara orada oturanlardan birisi bak onun yanına git o sənə haqqını alacaq. Subhanallah. Bilirlər ki Abu Cehilə Peyğəmbərimizdən xoşu gəlmir. Amma nə deyirlər ona? Get onun yanına o sənə haqqını alsın. O da gəlib Peyğəmbərin yanında deyəndə, "Ey Abdullah, həkəmin inşam deyil, haqqımı vermir. Mən qərib bir insanam. Mən bunlardan soruşdum. Dedilər ki sənə haqqını ancaq sən ala bilərsən." Subhanallah. Allah sənə rəhmət eləsin deyir. Səni göstərdilər. Bilirlər peyğəmbərimiz düşməndir abucə əhlinə. Amma nə edir? Bu peyğəmbərimizi aciz qoyacaqlar. Peyğəmbərimsə dedi ki, qax gəlməlimlər. <laughs> Geri çevirmi peyğəmbərimiz sallallə. Peyğəmbər onunla birgə gedir. Görəndə ki peyğəmbərimiz sallallə onunla gedir, bunlar da nə edirlər? Uzaqdan baxırlar. Görəsən nə baş verəcək? Subhanallah. Peyğəmbərimsə gəl qapısını döyür. Abucəl çıxır. Deyir kimdir qapıda? Deyir Məhəmməd. Fəxrəliyə çıx. Çıxır. Üzündə də bir damla qan belə yox əsəbindən. Kim gəlib qapısına? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Yanaqları şişibdi əsəbdən. Hə o qədər peyğəmbərimizdən xoşu gəlməzdi. Peyğəmbərimiz qapısını döyüründü. <laughs> Lə iləhə ilə illallah. Dedi ki, bu insan haqqını geri qaytar. Əbu Cəhəlik bəli. Gözləyin. Getdi içəri, gətirdi haqqını verdi. Və sura peyğəmbərimiz getdi, həmin insan da getdi. Arxası adam göndərmişlər. Bax gör hadisə nə baş verəcək. Qureyş otururdu Kəbənin ətrafında. Dedilər ki, nə oldu? Deyir ki, vayl olsun deyir sizə. Nə oldu? Qafsını döyüdü, haqqını verdi, verdi haqqını. Nə etdilər sonra? Avucu hel gəlir. Başlar onu qınamağa. Nə oldu? Sən belə-belə danışırdın, belə-belə danışırdın. Necə oldu ki, deyir Dərhan, "Məhəmməd gəlib diləyən kimi verdin." deyə Allah'a and olsun ki, deyə qapını döyəndə, baxın, qapını döyəndə onun səsini eşidəndə qorxu basdı canıma, deyir. Sonra çıxdım, deyir. And olsun ki, başının üzərində sanki deyir, "Əzəmətli bir dəvə var idi, deyir. Mən belə boynu yoğun görməmişəm. İstəsəydi məni udardı," deyir. Kim olun, mələk olun. <laughs> Qorxusuna haqqını qaytarıb Subhanallah. Altı bəzən onlar nə eynədir? Rəsulullah sallallahu əleyhi və səlləm qabağında nə eynədir? Aciz qoyardı. Lə iləh illallah. Baxın, həminçə peyğəmbərimizə istisna edirlər Abu Cəhil. Altında deyir Quran Kəndi: "Əleyhə 17 Cəhənnəmin 19 gözətçisi var." Yəni mələk. Bu Cəhənnəmin gözətçiləridir. Digərlər də var, amma ayda gəl 19 dənə, yəni bütün Cəhənnəmi Gözətən bunlar dedilər ki 19 dənə nədir ki ey qura işlədi. Məhəmməd deyir ki sizə 19 dənə mələk əzab verəcək. Biz də onlardan çoxuq deyir. Toplanıb deyir yüzümüz ona qalıb gələ bilərik subhanallah. Cəhil. Onq peyğəmbər Abu Cəhəl adlandırmışdı. Mələklərin sifəti barəsində xəbəri yoxdur. Lə iləh illə. Allah təala indi ayən dedi. Və məcəaln əshabənnə illə məlailəka. Cəhannam xəzanələrini mələklər etdi. وَمَا جَعَلْنَا عِدَّتَهُمْ إِلَّا فِتْنَةً لِّلَّذِينَ كَفَرُوا. Onun sayını 10 on 19 dedi ki etti ki kafirlere fitne olsun diye. Neye göre? Bazı Kur'an ayetleri müminin imanını artırır, kafirin daha da küfrünü artırır. Allah Teala bu Kur'an'la bazı insanları yükseltir, bazıları daha da azdırır. Sübhanallah. وَيَزِيدَ الَّذِينَ آمَنُوا إِيمَانًا. İman getirenlerin imanı artar. وَلَا يَئُتِي الْكَافِرِينَ إِلَّا خِزْيًى. Müminlər imanda şək üp etməzlər. Amma qəriblərində xəstəlik olanlar deyərlər ki, Allah təala bununla nə misal çəkir bizə? Allah təala istədiyini azdırır, istədiyinə doğru yola yönəldir. Və ma ya'lamu junuud rabbika illahu. Sənin Rəbbinin əskərlərini, yəni mələklərin sayını heç kimsə bilmir. Baxın. Deyir ki, yəni onların ədədini, sayını heç kimsə bilmir sadce 19 deyil bunu anca Allah Teala müşriklərə fitnə olaraq endirdi sayi ki onların küfrü daha da artsın subhanallah la ilah çünki peyğəmbər misam nədir mehraçda olanda hansı ki Kəbə kimi yeddin samada mələklərin tavaf etdiyi yer var gündə 70 min mələk girirdi və deyə geri qayıdırmırdı subhanallah bu ancaq nə idi əlbəttə ki onlar üçün bir fitnə sonra Rukanə ibn Abdiyəzid Məhşur quraş içərisində güclərdən birisi idi. Subhanallah. Yəni həqiqətən də güləşçi güclü bir gün gəlir Peyğəmbərimizin yanına. Ki, güləşməyi istəyirəm. Güləşməyi istəyirəm. Yani, deyir ki, səninlə güləşmək istəyirəm. Güləşmək istəyirəm. Deyərdi ki, Peyğəmbərimizə 3 dəfə güləşir, 3 dəfə də yenilir. Hər dəfədə deyir ki, udursam 100 qoyun verəcəm deyir. 3-cü <laughs> də də deyir ki, əgər məni belimi yerə qoya bilsən Peygamberimizə 3-cü dəfə də onun yerini belinin yerə qoyur. Deyir ki, ey Məhəmməd deyir. Buna qədər deyir, səni deyir, heç sevməzdim deyir. İndi sən mənə ən sevimli insansan. Əşhedən lə iləhə illəhə Əşhedənə Məhəmməd Rəsulullah. Peygamberimiz dedi ki, qoyunlarını da sən olsun, istəmirəm. <laughs> Qaytardı ona geri deyib falan. Yəni ona görə peyğəmbərimiz nədir? Belə hacərə başı və sonra Quraysh, Yahudi hahamlarını adam göndərir. Elə şeylər soruş ki, Onlardan öyrəyən Məhəmmədə aciz qoyar. İşləri gücləri ancaq peyğəmbərləndirə subhanallah. Aciz qoyacaqlar. Heç bir işin aciz qoya bilmirlər. Soruşurlar. Deyək elə bir şey verin ki bizə ondan soruşaq. Yahudilər dedi ki ruh barədə soruşun. Ruh barədə subhanallah. 6 ayədir və esəlunəke anirruh. Fə onlar bilmirlər ki, Məhəmmədə həqiqətən qoruyan Rəbbi var. Vesəlunəke anirruh. Səndən ruh, ruh barədə soruşurlar. Qulur ruhminen rabbi. Dəki Ruhun işi Allahın əlindədir. Və mə'ūtidumdan ilm illə qəlilə. Bu barədə az bir eləm verildi. Yahudilər dedik ki, nə cavab verdi Məhəmməd? Dedi belə: "Di doğru, doğru. Di Taurətdə də belə yazılıb." Subhanəllah. <laughs> ruh barədə elmim azdır. Ruhun gerçəlliyi barədə elmim azdır. Kimsə bilir, bilmir. Ruh barədə indiyə qədər o qədər araşdırmalar bilirlər onun mahiyyəti yox. Sadəcə deyirlər ki, ruh nədir? Yüngül bir, xəfif bir şey. İnsanın bədənini nəyinir hərəkət etdirir. Deyəsən söndü də e yoxdur. Nə dedi? Əlbəttə ki, ruh barədə nədir? Çox bir az elin verilib. Subhanə. Həqiqətən ruh barədə indiyə qədər o qədər araşdırmalar heç nə biri bilmirlər. Mahiyyəti, keyfiyyəti. Çünki o barədə az elin verilib. Sadəcə tərifi nədir? Xəfif yüngül bir şey insanın bədənini hərəkət etdirir. Və insanın bədəndən çıxanda ölüm mələyi gələndə artıq ona olur. Bədən nə olur? cüssə, yəni bədən hərəkət sala gəlir. Və o ruh insana verilən ruh o ölmür. O insan bu dünyadan ruh çıxardııldı, öldü, qəbrə qaydana yenidən ruh qaytarıldı. O bir ruh bir dəfə verilir. Ya əbədi cənnət, ya əbədi cəhənnəm, subhanallahu. Yəni bu sirdir. Heç kimsə bunun mahiyyətini, keyfiyyətini indiyə qədər o qədər araşdırırlar, kamera ilə qoy çəkirlər. Bu insan necə ölür? Necə çıxır? heç bir şey tapa bilmirlər. Acizdir. Çünki nəyə görə acizdirlər? Bu barda elin verilmir. Hanı bu boyda texnika, bu boyda elin inkişaf deyib ruh barədə indiyə qədər heç bir şey bilmirlər. Bilməyəcəklər nəyə görə? Çünki Allah təbii ki ruhun əmri işi Allahın əlindədir. O barədə az elin verildi. Sadəcə bir tərifi var İslam alimləri buyururlar ki, yüngül bir şey, xəfif, latif insan bədənini hərəkətə gətirir. Bir insan öləndə nə dey? Ruh bədəndən çıxardılır. Ya möməndisə ölüm mələyi gəlir deyir ki, ey, xoş nəfs çıx Allahın rəhmətinə. Və onun ruhunu çıxardırlar. Cənnətdən köməkçi mələklər cənnətdən onun kəfənə qoyurlar. Ta 7-nin səməyə qədər qaldırırlar. Hər səmadə mələklər deyir ki, nə gözəl pak ruhdur bu. Kimdir bu deyə falan kəs nə oldu falan kəs və bu dünyadakı ən gözəl adlayla çağırırlar. Nədir ibadət edən, oruç tutan, sədaqə verən Ha 7-ni samaya qədər qaldırırlar. Yəni bir gün biz danışırıq, inşallah biz o 7-ni samaya qaldıranlardan olarıq inşallah. Və sonra nə deyə ata ona? Qulumun adını cənnət əhlinin kitabına yazın və ondan sonra torpağa qaytarın. Niyə? Mən torpaqdan yaratmışam. Torpağa qaytarım, torpaqdan dirildəcəm. Amma də bir kafirdisə, ölüm mələyi gəlir və köməkçi mələklər üzləri qapqara, mömindirsə üzləri günəş kimi ağ. Ən son gördüyü həddə dayanarlar. Ölüm mələyi deyək, ən murdar nəfs. Çıx Allahın qəzəbinə, rəhmətinə. Ruh bədəndə parçalanır. Çıxmaq istəmir. Əzabı gözləyir. Və ne edir? Onun mələk deyir, yunun tikana məftələ dolaşdığı kimi necə ki, çıxardanda əziyyət olsa, onun ruhunu elə çıxardar və bədənini də elə bir fəqərə sümə yotkədik qırılmasın deyir. Həlli bu bunu ölüm anındakı əziyyət əzamdır. Altında da Quran-Kərimdə: "Ey Məhəmməd, sən bir görsəydin o zalımlar" Onların canlarını mələkdə alanda üzlərindən və yanlarından qura-qura alırlar. Subhanallahu. Allah sonumuzu gözəl eləsin. Yəni ruh barəsində, yəni budur. O barədə nədir? Əlbəttə ki, daha ə, geniş bir şey yoxdur. Bir məsələni də qeyd edim söhbətimizi bitirərək. Həqiqətən də Qureyşin yəni Qurana qarşı mövqeyi nə idi? Onlar bilirdilər ki, bu Qurani-Kərim nədir? Haqdır. Bilirdilər ki, şair deyil. Bilirdilər ki, şair deyil. Subhanallah. Yəni amma inadçılıq eləydilər. Peyğəmbərimizin bilirdilər ki, bu danışdığı şeir ola bilməz. Amma nədir? Həsətdir. Niyə ona onu Allah seçib deyə Subhanallah. Ona görə nədir? Quran dinləyəndə elə salardılar. Onun altında nə deyilir? Quran endirəndə "Və la təcəhr bi salatik." Yəni namazda yüksək səslə də oxuma, az səslə də oxuma özünüz nədir? eşidəndə. Nəyə görə? Quranı eşidəndə qəzəblənirdilər. Nəyidilər? Söyürdülər. Subhan. Onu bir altı nə elədi? Nə yüksək səslə, nə aşağı səslə, orta səslə. Amma bununla bərabər gəlib gizlin Quranı dinləyirdilər. Subhan. <laughs> Gəliblər amma möhürlənib. Lə iləhə illallah. Nəyə görə? Quranının, Quranın o şirinliyini etiraf edirdilər. Həqiqətən o kəlamda bir şirinlik var, bir gözəlliyi var. Amma təkcəbbürlükdən qəbul etmirdilər. Baxın deyək ki İbn Əs-Səq rivayət edir. Qureyşin liderlərindən 3 nəfər Abu Sufyan ibn Hərb hələ o zaman İslamı qəbul etməmişdi. Abu Cəhıl ibn Hişəm və Əxnas ibn Şüreyq. Gecə gizlin bir-birindən xəbərsiz çıxırlar. Hara gərilər Peyğəmbərimiz sallalləmin evinə. Hərəsi özü üçün bir yer seçib dinləyirlər. Heç kimsə bilmir ki, kim gəlib, gizlin gəlirlər bir-birinə. Nəyə görə necə bilə bilər ki, mən gəlirəm Məhəmməd dinliyim. Təkəbbürlüdülər axı. İnsana eşidməsin. Subhanallah. Eşidilər ta süb namazına qədər eşidilər. Çünki Peyğəmbərimə sallallahu əleyhi və səlləm gecə namazı uzun qılardı. Ayaqlar şişənə qədər qılardı sallallahu əleyhi və səlləm. Sonra nəyin yerdi? Dağlardılar. Bir heç kimsə görməsin və görsələr insanlar şübhəyə düşərdi ya subhanallah. Lə iləhə illallah. Və sonra nə etdilər? dinliyib gedəndə üz-üzə gəldilər. Bir-birinə dəyilirlər. Gecə də axı, subhanallah. Üzünü açırlar. Deyir ki, sabah qayıtmayaq. Sən də gəlməcəksən. Sənə gələn sənə gəlməcəksən. Bir-birinə vəd verirlər. Üçü də gəlir. Üçü də dinlərdən birisi. 2-ci gün yenə də gəlirlər gizlən. Yenə də deyirlər ki, gəlmə. 3-cü gün yenə də gəlirlər. 3-cü gün yenə də gizli dinləyirlər və üzlə gəlirlər. Subhanallah. Lə iləh illəllah. Nadirlə 3-cü dəfədə bir-birini andiştirirlər. Deyir ki, burdan ayrılmamağa and içir ki, sabah nədir? Yenidən bir dənədir. Bura gəlməyəcəyi. Amma Əxnədü Şurayq əsasını götürür və sonra nə edir? Abu Sufyan evinə gəlir. Gecə bir-birlərini gördülər. Deyir ki, Əxbirni, ya Əbu Hənzərə. Deyir ki, o Məhəmmədə oxuduğu barədə rəyini bilmək istəyirəm. Deyir ki Allah and olsun ki, yəni belə bir şey eşitməmişəm. Yəni bu nədir, sehir deyil. Sehir deyil, subhanallah. Deyir ki ah, Əxnes, mən də and olsun ki elə düşünürəm deyir. Ondan sonra gəlir Əbu Cəhlin yanına. Deyir ki ey Əbül Hakam, dünən eşitdiyim barədə fikrin nədir? Nə eşitmisən? Deyir ki baxın. Demin yalandı deyə. Deyir ki Əbdümanef Peygəmbərimizin olan qəbiləsi. Abu Dünmənəf. Yəni biz onlarla bərabərdir yarışırıq. Onlar yemək verir, biz yemək veririk. Kimlərə? Yəni kasıblara, həccə gələnlərə. O vaxt həccə, həccə gələnlə baxmağın nə idi? Şərəf idi. Ondan sonra sonra yarış yarış elirik. Bir-birimizdən yarışardılar. Dəvə üzrə yarış, at üzrə də yarışardılar. Onlar qələbə qalır, biz qələbə qalırıq. Amma nə zaman ki eyn oluruq? Heç nə qələbə çalmır. Bizə deyirlər ki, bizdən peyğəmbər var. <laughs> i̇man gətir məsələ birdir. Sizdə heç nə <laughs> yoxdur. Bax bu bizi deyə təəffərləşdirirdi İsmail. <laughs> Təkəbbürlü. <laughs> bu bir tərəf iman gətirmir, amma nə deyir? Eyni olublar yarışda. Nə deyirlər? Bizdən deyə peyğəmbər və ona vəhy gəlir. Sizdə var peyğəmbər? Bax bu deyib bizi təəffərləşdirirdi İsmail. <laughs> yəni haqq olduğunu bilirlər. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm haqqdır. Amma nə? Təkəbbürlü. Lə iləh illallah. Biz bunu necə edirik? Buna deyə də özə bilmərik idi. Subhanallah. Biz buna iman gətirə bilmərik. Lə iləhə illallah. Onu ki al kibr, hal hasəd. Yəni Abu Cəhlin İslamı qəbul etməyə səbəb nə idi? Kibr, təkəbbürlük, hasəd. Subhanallah. Baxın, əsas nə idi bu? Başqa bir şey değildi. Subhanallah. Yoxsa bilirdilər peyğəmbərimiz sallallahu əleyhi və səlləmənin haqq olduğunu bilirdilər. Ancaq nədir? Nəyə görə? Allah Təala peyğəmbərliyi ona verib. Subhanallah. Amma başa nə elədi? Əlbəttə ki, Allah Təala rəsul elçiliyi istədiyinə verir. Yəni insanın burada bir rolu olmalıdır. Həmçinin baxın, kibir, həsəd ən böy düşməndir nəyə? İnsanın haqq yoluna gəlməsinə. İnsanların çoxu nəyə gəlmirlər haqq yoluna? Təkəbbürlük və həsəddən. Və bu ikisi nədir? Qatilidir. Qatil insanı məhv edir. Təkəbbürlük Allah tərəfinin ən sevmədiyi sifət ki, qulunda olsun. Çünki təkəbbürlü uca Allah'a layiq bir sifət. Nəyə görə? Çünki uca Allah da hər şeyin sahibi. Allah layiqdir. Göyləri, yerləri yaradan. O nə deyir? Kim təkəbbürlüyə öyrünsə ona əzab verərəm deyir. Sonra. Həm təkəbbür nə demə idi? Bataru haq və gamtun <laughs> nas. Yəni haqqı inkar etmək, insanları xor baxmaq. Yəni dərəcəyə görə, səviyyəyə görə Həsəd nədir? Həsəd insanın savablarını yandıran bir nədir? Odun kimidir. SubhanAllah. Atəş odunu yandırdığı kimi həsəd də nə edir? Bütün savabları silib süpürür. Nəyə görə? Çünki həsədkar insan kimin dostudur? İblisin. Həsədkar insan Allahın qəza və qədərinə etiraz edir. Yəni nə demək istirir? Flan kəsə niyə nemətə? O layiq deyil, mən layiqəm. Onun da Al-Qur'an-Kəmdə ahum onlar mı Allah rəhmatını bölürlər subhan. Ona qəssədən insan bədbəxtdir. Atəş odun yandırdığı kimi bütün savabları nə silib-süprür. Həsədkər insan gecə yata bilmir. Kimdəsa nəimət var? Həsədkər insan nədir tərifi? Deyir ki, falan kəsə o nəimət olmasın mənə kessin. Bu bir, ikinci məndə yoxdur, onda da olmasın. O da həsətdir. Amma qibtdə başqa şeydir. Nə deməni qibtdələmək? Peyğəmbərmişin açıqlayır. Allah Təala birinə mal-mülk verib, deyir ki, məndə o mal-mülk olsaydı, mən də ona qədər sədaqə verərdim. Altad digərinin elini verib, deyir ondakı elim məndə olsaydı, mən də Allah yolunda insanları dəvət edərdim. Buna deyək qıbtdə. Yəni həsrət nədir? Mal-mülkün ondan çıxmağını istəmək. Ya o çıxsın məndə olsun, ya da məndə yoxdur, onda da olmasın. <laughs> Amma qıbtdə başqadır. Qıbtdə yəni ondan mal-mülkün çıxmaması istəmir. Deyir ki, məndə də olsaydı falan-falan yaxşı işləri görərdim və s. Həsəd nədir? Bəladır. Düşünün, həsədkar insan nədir? Həsəd etdiyi şəxs evində keflə yatır, səhərə qədər yatağında qıvrılır. Yana bilmə, atəş qəlbin yandırır. O xorxorla yatıb ölür. <laughs> Bəladır. Və İblisin sifətidir. Çünki İblis nə edədi? Həsəd etdi. Ona görə nədirlə həsədkar insan kimdir? İblisin dostu. Niyə görə? İblis nəyə həsəd etdi? Niyə Allah Taala badəmə mələklərə səcdə etməyin əmr etdi? Ana xeyir mümün. Mən ondan daha xeyirliyam. Niyə? Sən onu torpaqdan yaratdın, mən isə atəşdən yaratdım. Və o həsədinə görə, o kibrinə görə altını eyinədi, onu lənətlədi və rəhmətindən ədi qovdu. Uca Allah təala sonumuzu gözəl eləsin. Uca Allah təala bizləri peyğəmbərimiz sallallahu əleyhi və səlləmin yolu ilə gedən, Rasulullah sallallahu əleyhi və səlləm sevən, onun sünnəsinə bağlı olan, onu sevənlərdən eləsin. Uca Allahuta bizləri peyğəmbərimiz sallallahu əleyhi və səlləmlə Firdevs cənnətində ona yaxın olmağa nəsib eləsin. Uca Allahuta bizlərə peyğəmbərimiz sallallahu əleyhi və səlləmin mübarək əllərindən kövsər havuzunun suyunu içməyə nəsib eləsin. Uca Allahuta bizlərə peyğəmbərimiz sallallahu əleyhi və səlləmi qiyamət günü peyğəmbərimizin şəfaətinə nail olan qullarına eləsin. Uca Allahuta dünyasını dəyişən valideynlərimizin məkanı cənnət eləsin. Həyatda olan valideynlərimizin valideynlərimiz ömrünü uzun, xeyirli, bərəkətli hidayətə eləsin. Uca Allah Taala evladlarımızın salik qollarına eləsin, evlada olmayanlara sal evladlar bəxş eləsin. Uca Allah Taala sonrumuzu gözəl eləsin. Uca Allah Taala vətənimizi qorusun. Məkir düşmənin hilələrindən, fitnələrindən, fəsaddan kim ölkəmizə qarşı fitnə, fəsad etmək istəyisə, Allah Taala onları fitnələrində, hilələrində hesablan həlak eləsin. Uca Allah Taala ölkəmizə qarşı düşmənçi eləyənlər üzlərində öz əzəmətli gücünü, qüdrətini göstərsin. Uca Allah Taala əskərlərimizi qorusun. Ordumuzu qorusun, onlara güc-qüvvət versin. Düşməllərə qarşı uca Allah Tala vətənimizin müdafiələrkən şəhid olanların şahadatını qəbul eləsin. Günahlarını bağışlasın, dərgahında ən uca məqama yetişdirsin. Uca Allah Tala ölkə rəhbərimizi qorusun, işlərində müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Amin.